Aziz dostlar, əziz həmyerlilərim, hər birinizi gözəl Azərbaycanımızın dilbər güşələrindən biri olan Ətəmlər kəndindən salamlayıram. Bu yerlər xeyli vaxt azad olsa da, mən bu yerlərə ilk dəfədir gəlirəm. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin, Allah ordumuzu həmişə müzəffər eləsin, Allah prezidentimizi qorusun. Bir zaman boynumda dünyaya geldim, her zerre başını müqəddəs bildim. Uzun ayrılığı hardan bilirdim, salam doğma yurdum, salam ay vətən. Elə ki duyuldu yazın nəfəsi, məni çağırardı bağı, dərəsi. Suyun zümzüməsi, quşların səsi, salam doğma yurdum, salam ay vətən. Çıxaq göhrəlikdən bir xırmanlara, oradan nəzər salaq ötən anlara. Dünya çəpik çalır ağlayanlara, salam doğma yurdum, salam ay vətən. Ora səs küleydi, bu boyun donu, baxdıqca könlümün artar ilhamı. Odur böyüklüğü, odur ahkamı, salam doğma yurdum, salam ay vətən. Ora duzdaq vardır, ora böyük daş, anı axsırlar, qaralık budaş. Bu obasız kənddə qalmış, salam doğma yurdum, salam ay vətən.